Məşədi müəllim, qışda torpağın strukturunu qorumaq üçün hansı aqrotexniki tədbirlər görülməlidir? Torpağın strukturluğu münbütlüyün əsas göstəricisidir. Onu vaxtilə Williams hələ münbütlüyün yeganə göstəricisi kimi strukturluğu təqdim eləmişdi. Ona görə strukturluğu bütün il boyu qoruyub saxlamaq lazımdır. Yəni strukturluğu əmələ gətirən amillər var, bir də onu pozan amillər var. Biz istənilən müddətdə istəsək ki, strukturluğu bərpa eləyək, onu yaradan amilləri təşkil eləməliyik. İstəyirik ki, o strukturluq qorunmasın müəyyən səbəblərdən. Onda onu pozan amilləri yaratmalıyıq. Strukturluq əsasən aqreqatların birləşib müəyyən hissəciklər əmələ gətirməsi halına deyilir. Yəni ölçülərinin diametri 0,25 mm-dən 10 mm-ə, yəni 1 sm-ə qədər olan hissəciklərdən təşkil olunan torpaqlar strukturalı torpaqlar adlanır. Bax, ona görə ya xırda torpaqların birləşib həmin ölçüdə aqreqatlar əmələ gətirməsi lazımdır, ya da iri aqreqatlar xırdalanıb yenə 0,25 mm-dən 10 mm-ə qədər olan strukturluq yaradılmalıdır. Qışda adətən torpağın strukturu az pozulur. Çünki orada nəqliyyat vasitələri az hərəkət eləyir. Müəyyən qədər o iqlim şəraiti də imkan verir ki, xüsusən bitki örtüyündən, bitki örtüyü altında olan torpaqlarda strukturluğu qorumaq mümkün olsun. Ona görə strukturluğu qorumaq üçün ilk növbədə torpağı üzv maddələrlə təmin eləmək lazımdır. Çünki strukturluq yaradan elementlər o fəal çürüntünün əmələ gətirdiyi yapışqanlıq hesabına əmələ gəlir. Ona görə strukturluğu bütün vegetasiya müddətində becərmələr aparmaqla, üzv gübrələri tətbiq eləməklə təmin eləmək ən vacib məsələdir.